Situasiya suallarının növbəti bir sualı. Eyni coğrafi uzunluqda yerləşən Sankt-Peterburq şəhərini Kiyev şəhərindən fərqləndirən cəhət. Gördüyümüz qədərilə eyni coğrafi uzunluqda yerləşirlərsə Sankt-Peterburq ilə Kiyev, amma bir 60, biri 60 şimal enli, digərsə 50 şimal enli yerləşir və biz Sankt-Peterburq şəhərini Kiyevdən fərqləndirək. Yerli vaxt fərqinin irəlidə olması. Əgər eyni coğrafi uzunluq üzərində dilərsə, demək ki, yerli vaxt fərqləri olmayacaq. B variantı subtropik iqlim qurşağına yerləşməsi, hər halda 60 dərəcəli şimal paralel üzəri təxminən deyək ki, mülayim iqlim qurşağı ərazisinə düşür. C variantdan baxsaq, qütb buzunun görünməsi. Təbii ki, hər ikisində qütb buzu görsənir. Yəni birinci 50, birində 50 buzaq altında, digəri isə 60 buzaq altında görsənir. Hər ikisi şimal yarımkürəsində olduğu üçün təbii ki. D variantı, digər variantda yayda gündüzlərin, qışda isə gecələrin daha uzun olması və bizim doğru variantımız əslində D variantı olacaq ki, çünki bizim bildiyimiz, yəni burada gördüyümüz variant olacaq, çünki artıq bilirik ki, yayda gündüzlər nə qədər qütbə daha yaxın olsaq, yaylarında gündüzlərin payı, qışda isə gecələrin payı daha uzun olacaq və bu cəhətdən Sankt-Peterburq şəhərində yayda gündüzlər, qışda isə gecələrin payı daha nisbətən, yəni Kiyevə nisbətən daha uzun olması ilə seçiləcəkdir.